Şuşanı azad edən oğlanlar görəsən baş verənlərə baxıb nə düşünürlər? Bu sözləri tanınmış teleaparıcı Turan İbrahimov şəxsi Facebook səhifəsində yazıb. Qayalardan, dar cığırlardan, min bir əziyyətlə dırmanıb dişi ilə, dırnağı ilə, qanı ilə, canı ilə, möcüzəvi bir şəkildə Şuşanı azad edən oğlanlardan sağ qalanlar. Görəsən baş verənlərə baxıb nə düşünürlər? Heç yerə yozmayın, sadəcə səsli düşündüm. Qeyd edək ki, ötən həftə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxül İslam Allah Şükür Paşazadənin başçılığı ilə Azərbaycandakı dini konfesiyaların rəhbərlərinin Şuşaya səfəri baş tutub. Onlar arasında Zaur Baxşəliyev də olub. Şuşadan və Gövhər Ağa Məscidindən kadrlar paylaşan aparıcı hər kəsi kövrəldib. Şuşaya daxil olarkən göz yaşlarına hakim ola bilməyib.